Meyvəçilikdən gəlirin artırılması məqsədilə innovativ tədbirlərə üstünlük verilməsində fayda var. Bu, iqtisadiyyatın inkişafına səbəb olmaqla sənaye meyvəçiliyinin artırılmasına, intensiv bağların sahəsinin genişləndirilməsinə əsas yaradır. Müasir dövrün tələbinə uyğun olaraq meyvəçilikdə inkişafın intensiv getməsi üçün tədbirlər aparılır. Bu yolla məhsuldarlığın artmasına daha çox nail oluna bilər. Bütün sektorlarda, o cümlədən baxdıqda intensiv qaydalara əməl olunmalıdır və bunun üçün başının qarşısında duran ən böyük problem nədir? Birinci, ting istehsalına çox diqqət yetiriləcək. Bir bitki öz rüşeym köksündən başlanış götürəndə onun əsas kökü inkişaf edir. Əgər biz tingsiliyə gəlirsə, cağ altlarını götürürsə, bunlarda əsas kök olmur. Bunlarda saçalı kök inkişaf edir. Demək, saçalı kök inkişaf edən zaman bunun suya da nə olacaq? Tələbatı yüksək olacaq. Çünki ərazi torpanın səthində dayanır, istiliyə yaxındır, parlama da çox gedir. Amma mil kök olarsa da, onu elə biz becərməliyik ki, və o mil kök qorunu torpağa basdırılmalı. Yəni, calaq altlarında mil kökün olması gündəm daşımalı ki, suya kifayət edək biz qənaət edəcək. Həm bitki məhsullarlığı yüksək olacaq, həm də keyfiyyəti yaxşı olacaq. Bax, bu birinci şərtlərdən biri bu. Daha bir şərt isə bağlar salınarkən ərazilərin seçilməsinə diqqət etməkdir. Çalışmaq lazımdır ki, bağlar alçaq boylu, tez bara düşən ərazidə olsun, sort xəstəlik və zərərvericilərə qarşı dözümlü olsun. Belə olan halda bazara da keyfiyyətli meyvə təqdim etmək mümkün olar. Bağ salanda ərazinin seçilməsi, hər bir ərazi seçərkən onun özünə uyğun sortlar seçmək lazımdır. Məsələn, bütün dünyada son zamanda biz Azərbaycanda son zaman gündəmə gəlmişdik, meyvə bağlarının üzərində görmüşsünüz da örtüklər gedir, çadırlar gedir. Bunun funksiyası nədir? Özümüz söylüyoruz ki, biz həşərat aparırıq, xəstəlik aparırıq. Əgər çadırlar üzərində torlar örtülərsə də, həşəratların ora daxil olması və sirayətlənməsi nəticəsində qarşısı alınır və o meyvələr bir o qədər də zədələmir. İkincisi, yağış yağan zaman, ya hansısa bir yağış var, suvarma gedən zaman meyvənin üzərində damcı düşür, həmən damcı linza rolunu oynayır və həmən şuşa o yeri yandırır. Yandırdıqdan sonra nə edir? Birbaşa zədələnmə, xəstələnmə oradan gəlir. Son nəticə bu nə edir? Bazara gələndə istər-istəməz öz rəqabət qabiliyyətini itirmiş olur. Bəzi söylədi ki, 4-dən 3 hissəsi əgər bu bazara satışa çıxmırsa da o çəkilən xərci az qarşılayır və gələn fayda da olur, az olur. Ona görə də bu məsələ ən sadə olsa da çox diqqət edilməlidir. Azərbaycanda olan münbit iqlim şəraiti bütün meyvələrin yetişməsi üçün əlverişli şərait yaradır. Meyvəçilik üzrə ən önəmli bölgələr isə birinci yerdə Quba-Xaçmaz, ikinci yerdə isə Şəki-Zaqatala iqtisadi rayonları hesab edilir. Sitrus meyvələri üçün Lənkəran-Astara, subtropik bitkilərin yetişməsi üçün isə Aran bölgəsi daha əlverişlidir. Ayşə Rızayeva, Ceyhun Elbrusoğlu, Gəncə. Tamam.